Azərbaycanda onkoloji xəstələrin yarıya qədəri bu xəstəliklə 5 il və daha çox yaşayanlardır. Bu xəstəliklər erkən aşkarlanarsa, onu tamamilə sağaltmaq mümkündür. Bu fikirlər Bakıda keçirilən onkologiya və növbə təbabəti simpozyumunda səsləndirilib. Azərbaycanda onkoloji xəstəliklərlə mübarizə ən müasir metodlarla həyata keçirilir. Bunu Milli Onkologiya Mərkəzinin təşkilatçılığı ilə Bakıda keçirilən Ümumdünya Xərçəng Gününə həsr olunmuş 3-cü Azərbaycan Onkoloji və Nüvə Təbabəti simpozyumunda mərkəzin rəhbəri Cəmil Əliyev deyib. Mən sizə deyim ki, yüksək səviyyədədir. Bütün dünyada bilirsiniz ki, xərçəng xəstəliyi artır. O, təbii ki, o cümlədən Azərbaycanda da elə artım gedir. Amma çalışırıq ki, erkən diaqnostikasını vaxtında qoyaq və müalicəsini başlayaq. Cəmil Əliyev bu sayədə dünyanın tanınmış həkimlərinin Bakıda keçirilən simpozyumda iştirakını təcrübə mübadiləsi baxımından vacib addım adlandırıb. O, belə təşəbbüslərin onkoloji xəstəliklərlə mübarizədə effektli üsulların tapılması üçün böyük önəmə sahib olduğunu deyib. Milli Onkoloji Mərkəzinin baş onkoloqu Azad Kərimli isə 2017-ci ildə onkoloji xəstə kimi qeydiyyatdan keçənlərin sayını açıqlayıb və vaxtında aşkar olunarsa, bu xəstəliklərin tam sağalmasına nail olunduğunu bildirib. 2017-ci ilin rəsmi statistik məlumatlarına görə ölkədə 45.756 nəfər onkoloji xəstə qeydiyyatdadır və bunlardan da 17.525 nəfər 5 il və 5 ildən yuxarı yaşayanlar təşkil edir. Bəzən görürsən ki, insanları qorxudurlar onkoloji xəstəliklərlə. Bu əsla belə deyil. Bu günləri xəstəlik birinci, ikinci mərhələdə yerləşdiyi lokalizasiyadan asılı olaraq tam sağalmaya nail olmaq bu xəstəlikdə mümkündür. Simpozyumda Azərbaycanın, eləcə də qonşu ölkələrin onkoloji xəstəliklərlə mübarizə üzrə tanınmış həkimləri təqdimatlarla çıxış ediblər.